TV11 açıq sevişmə səhnəsini yer aldığı 5 Azərbaycan bədii filmini təqdim edir. 1. Yarasa filmi 1995-ci ildə rejissor Ayaz Salayev tərəfindən lentə alınan filmi xalq artisti Rasim Balayev və Belarus aktrisa Maria Lipkin arasında öpüşmə səhnəsi, eyni zamanda Maria Lipkinanın bədənnuma çılpaq səhnələri və aktrisanın sevişmə səhnəsi ilə Azərbaycan filmləri arasında ən cəsarətli səhnələrə qədər varmış həm ilk, həm də son film hesab eləmək olar. 2. Gecə qatarında qətil 1990-cı ildə Əbdül Mahmudovun lentə aldığı bu filmdə yetərincə açıq səhnələri ilə yadda qalır. Filmdəki ifadələr və görüntülər açıq-saçıqlığı ilə diqqət çəkir. Filmdə xalq artisti Fəxrəddin Manafovun yataq səhnəsi ən açıq səhnələrdən biridir. 3. Narbağı 2017-ci ildə rejissor İlqar Nəcəfin çəkdiyi Narbağı filmində də Azərbaycan kino sənətinin ən cəsarətli səhnələrindən birini müşahidə edirik. Aktyor Səmimi Fərhad və aktrisa İlahə Həsənovanın rol aldığı səhnə kənddə narların asıldığı damda baş verir. Növbəti ekran əsəri Yavər Rzayevin 2011-ci ildə lentə aldığı İlahi Məxluq tam metrajlı filmidir. Filmdə aktyor Nuraddin Mehdixanlı və aktrisa Vəfa Zeynalov arasında iddia olunan səhnə də yetərincə cəsarətli səhnə hesab oluna bilər. 5-ci film hələ Azərbaycan tamaşaçısı üçün əl çatan olmasa da səsi uzaqlardan gələn Asif Rüstəmovun Mərmər Soyuğu filmidir. Filmdə aktyorlar Elşən Əskərov və Natəvan Abbaslı arasındakı səhnə, eyni zamanda xalq artisti Qurban İsmailovun oğlunun sevgilisi ilə yataq səhnəsi həm mahiyyət, həm də vizual olaraq yetərincə açıq səhnələrdir.